Şamaxıda zəlzələnin fəsadlarının aradan qaldırılması istiqamətində işlər davam edir. Artıq evlərin tikintisinə start verilib. Qəzalı evlərin sayı 136 olmuşdur. Bərpa olunan evlər isə 582 ev olmuşdur. Təmirə ehtiyac olan evlərin sayı isə 841 ədəddir. Türkiyədə Şəki kəndi. Şəkidən mühacir olan göynüklüləri Türkiyənin Akxan kəndindən tapdıq. Azərbaycanı çox istədim də zaman keçdi. Zaman keçdi. Babam Azərbaycan deyə canı gitdi. Xocalıya həsr olunan silsilə tədbirlər davam edir. İsmayıllıda Xocalıdan olan gənclərlə görüş keçirildi. Şəkidə Şəhid Akşin Abdullayevə həsr edilmiş kitabın təqdimatı olub. Prezident İlham Əliyevin fevralın 7-sində Şamaxıya səfərindən sonra fəsadların təcili aradan qaldırılması istiqamətində tapşırıqların icrasına başlanılıb. İlkin mərhələdə Şamaxı şəhərinin Azadlıq prospektində və Salman Mümtaz küçəsində yerləşən iki evin tikintisi aparılır. Hələlik bu müddət ərzində icra hakimiyyəti bizi sığınacaq kirayə evlə bizi təmin ediblər. Gördüyünüz kimi də evimiz tikilir, başlanıb işlərə. Lent var, bünövrədir. Bünövrəni söküb, qurudub, söküb, təzədən biz başlayacaq evləri tikməyə. Hansı kvadratda? Bu 4 otaqlı mənzildir, 128 tam, 178 metr kvadratı bu otağın sayısı var. Qəzalı evlərin yenidən tikilməsi üçün ərazilərin boşaldılması isə başa çatdırılıb. Həmin evlərin sahibləri kirayə mənzillərə yerləşdirilib. Hal-hazırda gördüyünüz kimi prezidentimiz bizi hər bir şəraiti olan evlə təmin edib. Çox sağ olsun. Mən sevinirəm elə ki, o mənə 4 otaqlı ötkəcək, verəcək mənə, hasar da verəcək mənə. Ona görə prezidentimizdən sağlıq, təşəkkür edirəm. Fövqəladə Hallar Nazirliyinin və rayon icra hakimiyyətinin nümayəndələrindən ibarət komissiya isə vəziyyətin araşdırılması, zərərin müəyyənləşdirilməsi istiqamətində fəaliyyətini davam etdirir. Şamaxıda baş verən zəlzələ nəticəsində rayon ərazisində 3000-ə yaxın ev və obyektə ziyan dəyməsi barədə Şamaxı rayon icra hakimiyyətinə müraciət daxil olub. Və bu müraciətlərdən elə hamısına baxış keçirilmişdir. Baxışların nəticəsi olaraq qəzalı evlərin sayı 136 olmuşdur. Bərpa olunan evlər isə 582 ev olmuşdur. Təmirə ehtiyac olan evlərin sayı isə 841 ədəddir. Normal hesab etdiyimiz evlər isə 650 olmuşdur. Kəndlərdən isə komissiyaya 1000-ə yaxın evlə bağlı müraciət olub. Hazırda komissiya kəndlərdən daxil olmuş məlumatlar əsasında evlərə baxış keçirir. Gülgəz Mustafayeva, Cavanşir Seyfəddinoğlu, ARB Xəbər. Yalnız şəxsiyyət vəsiqəsi ilə gəl, istənilən əşyanı götür, get. Bu kimi reklamlara mütəmadi olaraq rast gəlirik. Kredit götürən şəxs üçün isə ən əhəmiyyətli məsələ kreditin faiz dərəcəsi, müddəti və məbləği olmalıdır, lakin bu heç də həmişə belə olmur. O vaxtları arayışla nədim, zaminlə alırdım, zamin alırdı. İndi televizor götürmüşəm şəxsiyyət vəsiqəsi ilə. Nə istəsəm götürürəm, indi televizoru qutarıb, sonra soyducu götürmək istəyirəm. Şirkətlər rəqabət fonunda daha çox müştəri cəlb etmək üçün yalnız şəxsiyyət vəsiqəsi ilə kreditə məişət əşyası satdığını elan edir. Təbii ki, müştəri də ümumi məbləği ödəmək üçün kifayət qədər pulu olmadığından əksər vaxt faiz dərəcəsini belə hesablamadan zəruri olan əşyanı almağa çalışır. Lakin mağazaya yaxınlaşdıqda fərqli mənzərə ilə qarşılaşır. Çünki bu zaman başqa sənədlərin də tələb olunduğunu görür. Tək şəxsiyyət vəsiqəsini elan edir, gedirsən. Get filan şey gətir, get filan şey də gətir, filan qədər ilkin ödəniş edə, filan qədər belə şeylər çoxdur. Mağaza sahibləri ilə alıcı arasında mübahisələr yaranmasına səbəb olur. Əslində, mağaza sahiblərinin də özlərinə görə müəyyən argumentlər var. Yalnız şəxsiyyət vəsiqəsi tələbi qoyulsa da, bu sənəddən başqa heç bir sənəd almayan obyekt sahibləri sonradan çətinliklərlə üzləşirlər. Çünki heç kəsin vəsiqəsində onun iş yeri, gəliri barədə məlumat verilmir. Şirkət şəxsiyyətlə verildi hamıya kredit. Bir az müddətdən sonra müştərilər problem yaratdı, biri pulun vermədi, biri nə bilim getdi ora bura, yəni heç kim pulu alamadı. Demək olar firma, yəni batdı da. Şəxsiyyət vəsiqəsinə kimlərə verirsiniz? Problem çıxartmayan, ödənişi vaxtı-vaxtında eləyən müştərilərə. Ancaq müştəri cəlb etməyin bu forması da müsbət hal kimi qarşılanmır. Çünki sonradan başqa sənədlərin də tələb olunmasını hüquqşünaslar istehlakçıların aldadılması hesab edir. Satıcı elan verirsə ki, əgər şəxsiyyət vəsiqəsinə əsasən hər hansı əmlakı satıram,
əgər alıcıdan başqa sənədlər tələb edirsə, belə halda alıcının ixtiyarı var ki, hüququ var ki, həm alıb-satqıda imtina eləsin. Bunu şəxsi işidir. Digər məqam isə belə sadə yolla kreditə əşya verən şirkətlərin yüksək faiz dərəcəsi qoymasıdır ki, bu da sonradan vətəndaş ödəyə bilmədikdə hər iki tərəf arasında problemlərin yaşanmasına rəvac verir. Ancaq faiz dərəcəsinin müəyyənləşməsi əmlak şəxsi mülkiyyət olduğundan sahibkarın özündən asılıdır. Konkret qanunda göstəriş yoxdur ki, sən mütləq falan faizlə kredit verməlisən. Yəni, azad ticarətdir, hər bir satışçı istədiyi qiyməti qoya bilər. Ona görə onu heç kəs ona görə tuta bilməz. Kreditlə hər hansı bir əşyanın verilməsi sakinlər üçün əl çatandır. Ancaq qoyulan tələblər və faizlər müştərilərin xeyrinə olmadıqda sonradan hər iki tərəfin də problem yaşamasına gətirib çıxarır. Nəticədə iş məhkəmə qərarları ilə yekunlaşır. Azərbaycan xalqının tarixinə qara hərflərlə yazılan Xocalı soyqırımının 27-ci il dönümü İsmayıllıda silsilə tədbirlərlə qeyd olunur. İsmayıllı rayon icra hakimiyyətinin, rayon gənclər və idman idarəsinin, qaçqın və məcburi köşkünlərin işləri üzrə dövlət komitəsinin İsmayıllı nümayəndəliyinin təşkilatçılığı ilə Xocalı faciəsinin 27-ci il dönümünə həsr olunmuş məcburi köşkün gənclərin Heydər Əliyev mərkəzində toplantısı keçirilib. İştirakçılar əvvəlcə Xocalı soyqırımına həsr olunmuş sərgiyə baxıblar. Ardınca keçirilən tədbirdə Xocalıda şəhid olmuş soydaşlarımızın xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Çıxış edənlər erməni millətçilərinin keçmiş SSR-nin 366-cı mot atıcı alayının köməyi ilə 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə Xocalıda törətdikləri qırğının acı nəticələrindən danışıb, baş verənləri təkcə Azərbaycan xalqına deyil, bütün bəşəriyyətə, insanlığa qarşı törədilən qanlı cinayət adlandırıblar. Xocalı faciəsini və onun ağır nəticələrini əks etdirən film nümayiş olunub. Məcburi köçkün ailələrindən olan şagirdlər Qarabağa həsr olunmuş şeirlər söyləyiblər. Sənə xatir axıdıb qanını qardaşlarımız, seçdilər səndə son ünvanını qardaşlarımız. O fədakarilərin yoldaşı sənsən, Xocalı. Gənclər və İdman İdarəsi olaraq rayon icra hakimiyyəti ilə, başqa aid təşkilatlarla birgə idman yarışları, intellektual yarışlar təşkil edilmişdir. Və bugünkü görüşümüz də İsmayılda yaşayan qaçqın və məcburi köçkünlər gənclərlə görüşə həsr olunmuşdur. Şəki şəhər mədəniyyət mərkəzində şəhid mayor Akşin Abdullayevə həsr olunan Həyatı nəsillərə örnək olan qəhrəman kitabının təqdimatı olub. Kitabın müəllifi fiziologiya üzrə fəlsəfə doktoru Kamil Adışirinovdur. Tədbirdə şəhidin doğmaları, mədəniyyət işçiləri və şəhər ictimaiyyətinin nümayəndələri iştirak ediblər. Təqdimat mərasimində çıxış edənlər vətəni, torpağı və əskəri uğrunda öz canını əsirgəməyən igid zabitin şərəfli ömür yolunun gənc nəslin vətənpərvərlik, torpağa bağlılıq ruhunda tərbiyə olunmasında əsil örnək və nümunə olacağını bildiriblər. Sonda müəllif kitablardan Şəki Şəhər Mərkəzi Kitabxanasına hədiyyə edib. Xatırladaq ki, Şəkinin Kişkəndində doğulub boya başa çatan Azərbaycan Silahlı Qüvvələrinin zabiti mayor Akşin Abdullayev 2017-ci ilin fevralın 24-dən 25-nə keçən gecə Ermənistan hərbi birləşmələrinin cəbhə boyu törətdiyi 20 miqyaslı təxribatlarının qarşısını alarkən qəhrəmancasına şəhid olub. Baş Dövlət Yol Polis İdarəsinin Yol Patrul Xidməti Alayının 5-ci tağımının əməkdaşları Şəkinin Aşağı Layski kəndində kənd sakinləri, valideynlər, məktəblərlə görüş keçirib. Polis əməkdaşları ilk öncə məktəblər qarşısında çıxış edərək onları yol hərəkəti təhlükəsizliyi barədə məlumatlandırıblar. Zəruri yol hərəkəti qaydaları izah olunub. Bildirilib ki, kənd məktəbi Şəki-Qax magistral yolunun hərəkətin intensiv olan hissəsində yerləşir. Şagirdlər məktəbdən çıxarkən birbaşa magistral yola istiqamətlənirlər. Buna görə də yolu keçərkən diqqətli olmaları önəmlidir. Bundan əlavə sakinlərə kənd təsərrüfatı texnikalarının saz vəziyyətə gətirilməsi, xüsusilə də işıqlandırma sisteminin sazlığına xüsusi diqqət edilməsi xatırlanıb. Yol kənarlarına buraxılan səllim malqara da müzakirə mövzularından olub. Sonda sakinlərin sualları cavablandırılıb.
Azərbaycanda meşə ehtiyatlarından səmərəli istifadə edilməsi məqsədi ilə aparılan tədbirlər çərçivəsində meşələrdə turistlərin hərəkəti üçün müvafiq cığırlar qoyulacaq, istirahət üçün yerlər müəyyənləşdiriləcək. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Meşələrin İnkişafı Departamentinin sektor müdiri Sadiq Salmanov bildirib ki, hazırda meşələrin korreksiya təzyiqi normalarının müəyyənləşdirilməsi istiqamətində iş aparılır. Azərbaycanda meşə fondunun turizm potensialının geniş olduğunu söyləyən Salmanov, dağ turizminin inkişaf perspektivlərinin olduğunu vurğulayıb. Artıq Qusar, Quba, Göygöl, Şəki, Qax, Gədəbəy və Daşkəsəndə turizm marşrutları mövcuddur. Bu yerlərdə turizm potensialından istifadə olunur. Yeni hazırlanan Milli Meşə Proqramı çərçivəsində isə işlər davam etdiriləcək. Gördüyünüz bu bölgə Türkiyənin dənizli əyalətinə məxsus Akxan kəndidir. Burada yaşayan bir çox insanın əsli Azərbaycanlı, dolayısıyla şəkilidir. Bəli, düz eşitdiniz, şəkili. ...1902-ci ildə Şəkinin Baş Göynüyü, Baş Şabalıd, Qumuq kəndlərindən Türkiyəyə mühacirət edən bir qrup ailə məhz bu torpaqlarda yerləşərək Akxan kəndinin əsasını qoyub. Araşdırmaçılar Şahin Aydəmir və Osman Məmmədov 2018-ci ildən başlayaraq bu kəndin tarixini öyrənməyə başlayıblar. Əldə edilən nəticə isə müsbət olub. 2018-ci ildə Türkiyə Cümhuriyyətində bir araşdırmaya başladıq. Araşdırmamızın əsas səbəbi Şəki rayonunun Baş Göynüyü, Baş Şabalıd və Qumuq kəndindən Osmanlı Türkiyəsinə mühacirət etmiş soydaşlarımızla bağlı idi. Ötən araşdırmalarımız bir növ tanışlıq xarakteri daşıdı. Bu dəfə isə artıq biz orada yaşayan bizim soydaşlarımızın bütün nəslini, bugünkü yaşayan nümayənlərini hamısını axtardıq, aradıq. Onlarla yaxından söhbətlərimiz oldu. Çox böyük təəssüratla qayıtdıq. Mən bir şey demək istəyirəm ki, heç kim öz könüllü, xoşluqla vətənini, doğma elini, obasını atıb getməz, bu məlum məsələdir. Amma olur ki, insanların içərisindən belə söz-söhbət yaradılar ki, bu insanlar niyə öz kəndlərini atdılar və məhz Osmanlı Türkiyəsinə pənah apardılar. Bugün orada yaşayan soydaşlarımızın da bugünkü müasir nümayənlərinin arasında belə söz-söhbət olur ki, bizim babalarımız nədən Azərbaycanı atmış və Türkiyəyə gəlmişlər? Bu sual haradasa haqlı ola da bilir, olmaya da bilir. Biz araşdırmalar zamanı bizə belə məsələlərdən bir neçəsini biz özümüz üçün aydın elədik. 1807-ci ildə Şəkinin Baş Göynük kəndində Çar Rusiyasına qarşı böyük üsyan başlayır. Üsyan bütöv Şəkini və ətraf əraziləri əhatə edir. Ancaq bu çıxışlar uzun müddət çəkmir. Göynü üsyanı bir müddət sonra Çar Rusiyasının ordusu tərəfindən amansızlıqla yatırılır və üsyanda iştirak etmiş ailələrə qarşı amansız təqib başlayır. Üstündən bir əsr keçir, ancaq bu təqib sonlanmır və üsyanda iştirak etmiş ailələrin nümayəndələri məcburiyyət qarşısında qalaraq qardaş Türkiyə ərazisinə köç edirlər. Harisa 2016-cı ildə Azərbaycan Milli Elmlər Akademiyasının direktoru, millət vəkilimiz akademik Yaqub Mahmudovun elmi redaktorluğu ilə bir kitab, monoqrafiya deyək, nəşr olundu, Göynü Hərəkatı adında. Bu müəllif də Ənvər Məmmədovdur. Biz o kitabı araşdırdıq, oxuduq. Biz ondan sonra özümüzə belə bir qənaət hazırladık ki, deməli, 1902-ci ildə bizim Göynüyü, Şabaldı, Qumuğu tərk edən insanlar nədən öz vətənləri atıb getmişlər? Bizə məlum olur ki, 1807-ci ildə Göynükdə böyük bir üsyan baş verir. Sultan Murad'ın rəhbərliyi altında, Sultan Murad o zamanda yüzbaşı imiş və bu üsyan kimə qarşıydı? Şəki xanı, Cəfərqulu xanı. Cəfərqulu xan kim idimiş? Cəfərqulu xan Şəkidə ermənilərin kompakt kütləvi sürətə yerləşdirilməsinin birbaşa iştirakçısı və rəhbər olmuş bir adam imiş və bunun birbaşa xidməti təbii ki, Rus çarizminə xidmət edirdi. Bunu təbii ki, bunu Çar Rusiyası təyin etmişdi və bu da vətənpərvər insanlar, elini obasını sevən insanlar Cəfərqulu xanı qəbul etmirdilər. Onun özbaşlılığını, onun və haqsız işlərini qəbul etmədiyinə görə ona qarşı böyük üsyan başladı. Üsyan da mərkəzi Baş Göynük kəndi olur və üsyan Baş Göynükdən
tutmur, ta Dağıstana qədər böyük ərazini əhatə eləyir və bu üsyanı qanlı şəkildə yatırırlar. Üsyanın yatırılmasında təbii ki, Çar Rusiyasının əsgərləri ilə bərabər qonşu İlsu Sultanın da böyük xidmətləri olur, dırnaq arasında xidməti olur. Olarsa 1000 nəfərlik bir ordu göndərir bu göynük üsyançılara qarşı və üsyan amansız şəkildə yatırılır. Bundan sonra, belə deyək, yenə göynüklər üsyanı yatırsalar da müvəqqət olaraq 1826-cı növbəti bir üsyan başlayır. Yəni, bir, onu demək istəyirəm, 19-cu əsrdə göynükdə ardı-ardına 5 dənə üsyan baş verir. Bu, hətta 1834-də başlamış Şamilin azadlıq hərəkatını, göynüklü, qumuqlu, şəbaltı insanlar, mücahidlər orada da yəni Şeyh Şamilin ətrafında olurlar. Və bu üsyanlar, dediyim kimi, Şeyh Şamil üsyanı yatırılsa da, göynük və bölgənin insanların üsyanı yenə davam edir. Təbii ki, Çar Rusiyası bu üsyançı insanları elə-belə boşuna buraxmır. Və vaxt gəlir, zaman gəlir, bunları axtarışa çıxırlar. Bu üsyanda iştirak eləmiş həmin insanlar, vətənpərvər insanlar da özlərini deyil, yaxın ətraflarını, qonşularını deyə, qohum-əqrəbalarını qorumaq üçün məcbur qalırlar, öz doğma yurtlarını tərk edirlər və Osmanlı ölkəsinə pənah aparırlar. Yəni, bunların buradan getmə səbəbi, biz belə qənaətə gəldik ki, budur, bunun ayrı səbəbi yoxdur. Və ondan sonra təbii ki, Osmanlıda yaşasalar da göynüyü bunlar unutmurlar, öz xatirələrinə, evlatlarına danışırlar. Dedem gün 1903 yılında buraya gelmişler. Ben burada babam Ahmet Genç'ten, annem Ayşe Genç'ten olan 1942 doğumlu Selahattin Genç'im. Buraya yerleşmişler. Annem burada babamla evlenmiş, çoluk çocuk sahibi olmuş. Diğer komşular, oradan gelenler var. Hacı Mehmet Dayı diye biri vardı aşağıdan. O vardı. Çolak Mehmet diye bu İsmail Akanların dedeleri, babaları Çolak Mehmet diye geçerdi. Onlar gelmişler. Ben onları duyduğumu söylüyorum. Kendilerini tanımam dede olarak. Çocuklarını tanıyorum. Buraya yerleşmişiz. Babam 1916 doğumlu olması lazım. Ben burada olmuşum. Babam burada olmuş. Dedem sırf Kafkasya'dan gelen, Bakü Gencer Kazası Nuhur Köyü'nden gelen bir dedem olarak biliyorum. Diğer takriben 4-5 hane veya 10 hane en çok gelmişler. Böyle yerleşmişiz. Azerbaycan'ın Trabzon üzerinden Balıkesir'e gelip Susurluğa geliyorlar. Orada bir ay kadar kalıyorlar. Bakıyorlar orası münasip değil. Oradan Aydın Nazilli var. Oraya geliyorlar. Orada bir hafta 10 gün kalıyorlar. Dedemin anlattıklarını anlatıyorum. Oradan buraya Denizli'ye geliyorlar. Denizli'de İstiklal Mahallesi diye hala İstiklal Mahallesi diye geçer bir yer var. Burası gayrimüslimlerin terk edip gittiği bir mahalle. O mahalledeki boş evleri veriyorlar bunlara, muhacir geldiler diye, misafirler diye. Bunlar diyor ki oraları gavur evleri diye, gayrimüslim evleri diye kabul etmiyorlar. Hükümet yetkilileri bunları şurada Denizli'nin girişinde, Denizli'ye 3 kilometre kala, buraya da 3 kilometre mesafede, Merdanlar Kırı diye bir yer vardı. Boş bir arazi, kurak bir arazi, orayı gösteriyorlar. Diyorlar ki ya biz orada pirinç ve tarım yapıyorduk. Bu kurak arazide ne yaparız? Burada biz hiçbir şey yapamayız. O zaman devlet yetkilileri kızıyor bunları. Honaz Dağı var. Buranın kıblesine düşüyor. Güneydoğusuna. Dağın tepesinde, hatta buradan da görünür orası, Erikli Yaylası diye bir yer var. Götürüyorlar, o Erikli Yaylası'nı gösteriyorlar. Onlar diyor biz dağın başında ne yapacağız? Bize ova lazım, tarla lazım. Oradan burayı görüyorlar. O zaman buraları bataklık, yeşillik, bir arazi. Diyorlar ki biz orayı istiyoruz. Ama diyorlar orası sahipli, yani devletin değil. Biz paramızı alırız diyorlar. Herhalde biraz da paraları varmış. Gelmişler, o zaman burada Akan diye bir yer yok. Akan bomboş. Burayı yurt tutmuşlar. Hatta buraya 4-5 kilometre ileri dağın içinde Rudiye diye bir köy var. Şimdi baraj oldu orası, Denizli'nin barajı oldu. Mühacirlər Türkiyənin istiqlaliyyət müharibəsində Çanakkala döyüşündə iştirak edib və onlarla şəhid veriblər. Həm insanların Türkiyə Cümhuriyyətinə köç etmələri, onların zaman-zaman xarici yadelli müstəmləkçilərə qarşı olan mücadilələri səbəbilə, yəni Çar Rusiyasının təpkisi ilə olmuşdur.
Ancaq bu tarix araşdırdıqca çox qürur verici yəni məqamlarla biz rastlaşırıq. Məsələn, onlar istər Türkiyəyə, yəni orada Osmanlıda Dənizli vilayətində məsulaşdıqdan sonra bir neçə il keçir, İstiqlal savaşına qatılırlar. Yəni 30 nəfərdən çox şəhid verirlər. Müharibədən qalı kimi çıxmışlar da olub, hətta 106 yaşına qədər yaşamış. Yəni o onun dilindən eşitdiklərini də bu gün 3-cü, 4-cü nəsillər bizə danışırlar. Çox qürur verici məqamlar var. Biz onların dəfn olunduğu əski məzarlıqda olduq. Buradan apardığımız torpaqları, yəni ordakıların iştirakı ilə qəbirlər üzərində sərtdik ki, onların o narahat ruhuna bir növ rahatlıq gətirək o baxımdan. Çox maraqlıdır ki, həqiqətən də onlar savaşqan, yəni mücadiləçi insanlar olmaları, onların məzarlarının 2 metr yarım, 3 metrə qədər uzunluqda olmaları ilə, yəni yenə inanırsan ki, bunlar həqiqətən də savaşqan, mücadiləçi insanlar olublar. Seçilərək ora o təpkilər nəticəsində getmiş insanlardır. Yəni bir daha inanırsan ki, bu tarix elə yalandan danışılmır. Bu real bir tariximizdir. Həm də sözün ən böyük mənasında bizim soydaşlarımızdır. İstər Osmanlı dövründə, istər Cümhuriyyət zamanında o nəsildən olan insanlar bu günə qədər Türkiyənin ictimai-siyasi həyatında öz yaşamları ilə, əsli adət-ənənələri saxlamaqları ilə yəni çox fəxr ediləcək bizim insanlarımızdır. Yəni bizim soydaşlarımızdır, qohum-əqrabalarımızdır. Toplum şəkildə Axxan məhəlləsində həmin soy kökdən olan insanların sayısı 300-dən çoxdur. Ancaq 100 ildən artıq bir vaxt keçdiyinə görə onlar zaman-zaman Türkiyənin bütün əyalətlərinə, yəni orada məskunlaşırlar. İşləri ilə, vəzifələri ilə, orada üstün görevlərdə olan insanlar var. Həkimləri var, hakimləri var, tarix araşdıran insanları var. Türkiyənin bütün əyalətlərində onların soy kökündən olan insanlar, yəni onlarla da bizim əlaqələrimiz var. İndi araşdırmamı davam etdirdikcə daha yenilərini də tapırıq. Onlar Çanakkale döyüşündə 30-40'a yaxın şəhid veriblər. Onlar barəsində Türkiyənin bütün, yəni bütün bölgələrində dastanlar danışılır. Əfsanə kimi belə rəvayətlər qoşulur. Məsələn, Mesim Batur adında, Hacı Gülü adında məsələn insanlar olub ki, çox şücaətlər göstəriblər. İstiqlal savaşında, hətta Yəmən savaşına qatılan insanlar da var onların arasında. Onlar barəsində Türkiyənin hər hansı bir bölgəsində söz açarsansa məlumatlıdırlar. İndi hamımız bildiyimiz kimi o vaxtlar sınır sərhədlərimiz bağlı olur. Yəni bu gəliş-gediş məsələləri məsələn, yasaq olur. Ona görə ancaq hər birisinin ürəyində Azərbaycan həsrəti, Azərbaycan gəlmək, görmək arzusu var. İndi onların getdikləri o kəndlərdən bizim burada bildiyimiz köhnə ev yerləri, məsələn, uçuq evlər indi də məsəl üçün tanınır burada yaşayan insanlar tərəfindən. Məsələn, biz onların şəkillərini çəkib onlara göstəririk, çox belə kövrəlirlər. Yəni onların gəlmək istəyini biraz da artırır. İnanırlar ki, həqiqətən yəni mənim babamın atasının yurdudur və onların da sağ ikən danışdıqları yəni bizim bu üzə çıxartdığımız bu araşdırma şəklində, yəni araşdırma nəticəsində onlar göstərdiklərimizə yəni uyğun gəlir. Azərbaycanı çox istədim də zaman keçdi. Babam Azərbaycan deyə canı gitti. Yollar o zaman açıq deyildi. Yollar açıldı, babamın gözləri görməz oldu. Hikmət getdi bunun yanı. Hikmət getdi. Hikmət gedəndə babamın gözləri şeydi. Çox şey etdi. Məmləkətim, toprağım, bir toprağımı görsəm deyə. Anamın bacısı 10 yaşında gəlmiş. İşində? Orada. İşində. Fatma. Məsudun babaannesi. Fatma. 10 yaşında gelmiş. Məsudun babaannesi. Teyzem diyordu ki ben gitsem evimizi de tanıyorum, köyümüzü de tanıyorum. Biz de diyorduk ki teyze tanıyamazsın.
Hər sənə hər yaka dəyişik, bir şeylər oluyor. Tanıyarım deyirdi. Tanıyarım. Burnuma kokar, köyümün toprağı tanıyarım deyirdi. Sokaklarımızı tanıyarım deyirdi. Sekiler oluydu evveli bu seki. Seki. Ha, seki deydik ya. İndi de var. O sekilerimiz var idi deydi. Dud ağacı var, fındık ağacı var, kestan ağacı var deydi. Evimizin önünde deydi. Onları gördüm mü tanıyarım. O babalarımız, dedelerimiz kurmuş bu köyü. Şəkinin adət-ənənəsini, yeməkləri, şirniyyatlarını hələ də bu nəslin nümayəndələri yaşadır. Biz çərkəz pirəmi diyoruz ama biliyoruz, meğərsə göylük aşıymış. Fasulye haşlıyoruz biz, kuru fasulye diyoruz, haşlıyoruz. Cevizli yoğuz, bol ceviz. Ondan sonra o kararıyor, ondan sonra pirincimizi haşlıyoruz. Pirincimizi haşladıktan sonra onun açık şeyinden, pirincinden katıyoruz, açık fasulyesinden ceviz katıyoruz, tereyağı katıyoruz. Dedem bir de haşıl haşı pişirirdi, haşıl diyerdi. Hamuru kavuruyordum, onu da ben pek bilmiyorum, çocuk müsaade ya. Onu suyla böyle katıyordu, böyle pişiriyordu. Onu. Ondan sonra onu tepsiye koyuyordu. Döküyordu onu piştikten sonra. Üstüne tereyağı döküyordu. Böyle kızıyordu. Şahoz ediyordu tereyağı. Ondan sonra üstüne pekmez söküyordu. Böyle kaşıklar böyle böyle diyordu. Hep içine giriyordu haşlı. Bir koca tepsi yapardık. Hepimiz onun başını toplanırdık. Ondan sonra sürfüle diyorduk. Böyle hamuru böyle ediyoruz yuvarlıyoruz yılan gibi. Onu böyle kesiyor ufacık ufacık böyle ettiriyorsun. Onu sütle veyahut da salçayla çorba gibi pişiyoruz. Ondan sonra bir de hengel diyoruz hengel. Onu ekmek ederken kalın ediyoruz, açıyoruz böyle. Bir milim kalınlığında kesiyorsun. Makarnanın açı girişini mesela, üç parmak şeysin böyle yapıyorlar. Onun üstü onu haşlıyoruz, sarımsaklı yoğurt döküyoruz, tereyağı döküyoruz. O daha çok güzel oluyor, onu çok seviyoruz. Araşdırmacıların sözlərinə görə bu ailələr artıq qrup şəklində Şəkiyə səyahət etməyi planlaşdırırlar. Şimal-Qərb bölgəsində müşahidə olunacaq hava şəraiti açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentinin məlumatına görə, fevralın 23-24-də bölgədə hava şəraitinin sabit olacağı, əsasən yağmursuz keçəcəyi, lakin fevralın 24-də axşam bəzi yerlərdə yağış yağacağı, ayrı-ayrı yerlərdə duman olacağı gözlənilir. Zəif şərq küləyi əsəcək. Havanın temperaturu dağətəyi rayonlarda 7-12, dağlıq rayonlarda 1-6 dərəcə isti təşkil edəcək.